Salam dəyərli dostlar. Əziz qrup üzvləri, hər birinizi salamlayıram və bu gün onlayn tədris mərkəzinin 1 avqust dərslər adlı qrupunda yayımlanan suallarım bir neçəsi ilə sizi tanış etmək istəyirəm. Sual 1. What's a small, short-bodied in English? İngilis dilində cücə qısa boylu mənasını verən söz necə adlanır? Wov 17 nəfər doğru cavab verib. What's jamisim in English? Burada namus sözü yazılmır cavablarda. Deməli, beləliklə, cəm isim mənasını daşıyan söz hansıdır? Plural. 20 nəfər doğru cavab verib. Uh, when we translate اکثر the would most hansı tərcümədə most sözü əksər mənasını daşıyır. Ümumiyyətlə yadımıza saxlayaq ki, most isim yanında gələrsə, mənası ana dilimizi tərcümədə əksər deməkdir. Deməli, cavab olacaq with noun. Variant C. Which one of the verbs is in plural. Verilmiş feillərdən biri cəm dədir. Qrammatik dərsləri biz sizə tədris edəyən zaman e, orada qeyd eləyəcək. Deməli feillər sərbəst halda həmişə cəmdədir. Beləliklə doğru cavab olacaq come, yəni A variantı. 12 nəfər doğru cavab verib.